Pul sözünün lüğətdəki qarşılığı Yahudilər. Hamı tərəfindən qəbul olunan yeganə uğurları ticarətdir. Dünyanın ən zəngin ailələri, inkişaf etmiş maliyyə sistemləri nə baş verirsə versin, bir şəkildə Yahudilərlə əlaqələndirilir. Bəs bu necə baş verdi, bilirsinizmi? Pul verən bir video ilə qarşınızdayım və onların yaşadığı faciələrin necə ağıla sığmaz zənginliyə çevrildiyini izlədikcə təəccüblənəcəksiniz. Yahudilər uzun illər boyu böyük bir nifrətə məruz qalıblar. Sürgünlər, soyqırımlar, qırğınlar, bəs buna səbəb nə idi? Qısqanclıq, dini fərqliliklər, yoxsa sadəcə çox ağıllı olmaları? Əvvəldən başlayaq. Yahudilər qədimdən bəri ticarətlə məşğul olan bir toplumdur. Avropada və digər bölgələrdə əsasən pul, faiz və alver işləri ilə məşğul olurdular. Ancaq orta əsrlərdə xristiyan dünyasında faizlə pul vermək günah sayılırdı. Amma bu Yahudilər üçün keçərli deyildi. Beləliklə onlar bankçılıq və maliyyə işlərində böyük üstünlük qazandılar. Əsrlər keçdikcə bu üstünlük gücə çevrildi. Avropadakı bir çox kral və zadəgan müharibə üçün və ya borclarını ödəmək üçün Yahudi bankerlərdən pul aldı. Bu isə Yahudilərə daha çox təsir gücü verdi. Ancaq bu vəziyyət eyni zamanda nifrətin də artmasına səbəb oldu. Onlara qarşı qiyamlar başladı, məcburi sürgünlər oldu, hətta bəzi ölkələrdə Yahudi olmaq qadağan edildi. Ancaq Yahudilər heç vaxt tamamilə yox olmadı. Araya getsələr, orada öz şəbəkələrini qurdular, ticarət, bankçılıq və sənət sahəsində yenidən yüksəldilər və bu dəfə daha güclü idilər. Artıq sadəcə pulu yox, medianı da idarə etməyə başlamışdılar. 20-ci əsrin əvvəllərində isə vəziyyət pik nöqtəsinə çatdı. Almaniyada nasistlər Yahudiləri ölkənin problemlərinin səbəbi kimi göstərdi. Bu isə tarixdəki ən böyük faciələrdən birinə, Holokosta səbəb oldu. Milyonlarla Yahudi sistemli şəkildə öldürüldü, ancaq bu dəhşətli hadisə belə onların gücünü qıra bilmədi. Holokostdan sonra dünya Yahudilərə sahib çıxmağa başladı. Amerika başda olmaqla bir çox ölkədə Yahudilər dövlət və maliyyə strukturlarında önəmli mövqelərə gəldilər. Və nəhayət 1948-ci ildə İsrail dövləti quruldu. Yahudilər üçün bu əsrlərdir gözlənilən bir yuxunun gerçəkləşməsi idi. Artıq öz dövlətləri, orduları və daha da önəmlisi böyük bir iqtisadi gücləri vardı. Bəs bugün dünyanın ən böyük bankları, media qurumları və texnologiya şirkətləri arasında Yahudi mənşəli insanlar çoxdur. Pulun, informasiyanın və siyasətin dövr etdiyi yerdə onlar var. Əlbəttə, bütün Yahudilər zəngin deyil və ya güclü deyil. Ancaq tarixə və bugünə baxdığımızda bu xalqın necə böyük bir dönüş etdiyini görməmək mümkün deyil. Qırılan, sürgün edilən, soyqırıma uğrayan bir millət bugün dünyanın ən təsirli qruplarından biri halına gəlib. Və bəlkə də bizlərə düşən şey bu uğurun səbəblərini yaxşıca analiz edib öyrənməkdir. Çünki tarix yalnız izah edilməklə qalmaz, o həm də dərs verir.